Salam hürmetli izleyiciler, kanalımızın aboneçileri. 8'e 1 finaldi. İlk oyunlar çok maraqlı. Qarşı durmalar bizi gözləyir. Hər iki komanda çok profesyonel istiyor. Hər iki komanda çok profesyonel istiyor. Kimler karşı karşıya gel bu günleri? Affel. Benim onlardı. Affel komandası. Affel. Ve onlar rakibi kimdi? Onlar rakibi. Tanınmış. Nar komandası. Bəli, bu onlardır. Bəli, Nardır rəqəbədəsi. Bəli, biz yavaş-yavaş keçək, mövqeyimizi tutaq və bu maraqlı qarşıdurma başlasın. Kənan başlayaq, bəs test edəliyək. Let's go, come on, inşallah, başlayalım. Topları verək. Nardaran Afel. Nardaran. Çok maraqlı qarşıdurma bizi gözləyirik. Tez baş, tez fikirləşə, tez izahat. Bəli, bu odur, məşhur Elvin Quliyev. Məşhur Elvin Quliyev, dalın çörü matrəf, dalın nə çörüsə matrəf. Bəli, bu odur. Çox maraqlı oyun bizi gördü. Akim, başa salıdı, deyə bax, hə. Orada, bax, orada, qapı var. Qapı, onun da qarxan setka var. Gördün? Hə, söv, maladır, kişi adamsın. Öpürəm sizə qulaqlardır. Qarda git. Söv, başlaya bilərik, yox, hələ başlamırıq. Səhər açıldı. Canlı yox, pazar günü inşallah, pazar günü. Bəli, bu da qəmçiniz də var, Nahid. Məmmədov Nahid, bəli, bu əcdaha qapıda. Əcdaha öz yerində, stoykaya bax, qoşun yerində. Bravo, qəmçiniz, bravo. Bəli, bu onlar, bəli, məşhur qiyas. Qiyas da buradadır, Mirxanı da buradadır, Malik da buradadır. Bəli, bu odur. Tanınmış məşhur Malik. Profesyonel polis. Bəli, bu odur. Öz dişi var. Hamı hazırdır. Aferin düşərgəsinə. Bəli, Murad bəy, Məmməzadə Murad. Məşhur antrenör, Məmməzadə Murad. Öz dişi var, öz də buradadır. Hamı hazır, poldu, Bayvoyski. Başlaya bilərik, səhər açıldı, axşam düşdü. Səhər açıldı, axşam düşdü, başlaya bilərik. Söh. İzah verdilər, başa saldılar, çiçək kimi. Maraqlı oyun bizi gözləyir. Maraqlı skoyu bizi gözləyir. Ay, bir dəqiqə, nədir? 15 saniyə ilə. bu odur. Tanıdır bu da. Tanıyın, anamın sifətlə bir bax. Bunun sifətlə bir bax. Əmrah, Ramazanov Əmrah. Bəli. Sö. Fet də verildi. Oyun da başladı. Nəhayət ki oyun başladı. Bax, start heyətlərə bir göz ataq. Baxaq görə kimlər var, kimlər yox. Ay, güle. Sakit, biraz yavaş oynayaq. Tak, sastavlar Affel qapıda Səyəddindir. Müdafiədə mərkəzdə Faiq. Sağda Mansur. Solda Mikaylov. Öp, qulaq, qucaqlaşın. Öpüşün, görüşün. Elin, baxıb, yaxşıdır. Ştrafı kim vuracaq? Ştrafı El Capitano. Məhməd Əli özü vuracaq şəhsən. Hoppa! Oy! Az qala, hədi vurmuşdu az qala. Az qala, hədi vuracaqdı. Hədi azıcı qala iştirafdan qoyacaqdı. Yaxşı tutardı qapçıyız. Yaxşı tutardı Səyəddin. Səyəddin yaxşı tutardı. Tak, demək ki, Mənsur sağda oynayır mərkəzdə. Faiq, solda Mikayıl Vəcəli. Hücumda Quzadə Akşin.
Hüseyinli Vüsal startı etafıyla belədir. Əks tərəfdə Dardaran kəmazı qapıda Məmmədov Nahid Əjdaha. Zaşdı da Məhəmməd Əli Nuriyev. Oy, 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 Məhəmməd Əli deməli. Oh, noğaz, okka veriyoruz abi, okka veriyoruz. Qəşəy, Elvin görürəm. Deməli, Məhəmməd Əli solda oynuyor, Əhməd sağda, mərkəzdə Ramazanov Əmrah, hücumda Elvin Quliyev və Yalçın, profesyonel diskoçist. Masur, Treyl Qafqaz bəstür. Hoppla, ev, sağ, Hüseyin. Oy, xoruş, xoruş. Hela bir zərbə idi, möhtəşəm skoy bir vuruş. Amma ki, amma ki, dəqiq deyildi. Amma ki, dəqiq deyildi. Və hesab elə ki, 0-0 görürüz kimi. İlk saniyən, ilk dəqiqələrdən sürətli futbol görürük. Hücumlar görürük, ilk zərbələr görürük. Qapıya Qozada Akşin, yox. Geçə bilmədi. Biliriz kimi Qozada Akşin komandaya Laçın. Laçın komandasından gəlib. Laçın komandasının yanından transfer olunub Afel komandasına. Playoff'da köşeye Elvin, Elvin, Elvin baktı, Elvin axtardı, tapdı, Nahid, Nahid. Gel, ne var be, koy be, şöyle. Bir de tut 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 tut, deyik olmadı, tut tut, çıngacı. Kapıdan Seyyeddin başlayacak. Seyyeddin, Faik, turniyin gəncəcik ve perspektivli zaşidliklerden biri, Faik. Seyirli Vüsal, arkaya ayadı, Faik. Mərkəzə bir Kasaniyə Mənsur, Faik, Səyyəddin və risk eləmədi Səyyəddin. Risk eləmədi, risk eləmədi qapçı iş, dedə deyəmə lazımdır, mənim deyəmə lazımdır, mənim deyəmə lazımdır. Məhəmməd Əli, Məhəmməd Əli deyəndə yadıma boksör düşdü, boksör Məhəmməd Əli, boksör Məhəmməd Əli. Hacı, Mikailov Hacəli. Həm əlidir, həm acıdır. Boşum, Nadran komandasında Hacı bildiniz kimi, Hacı Hacı, Hacı Ürəydi, yavər. Hacı Ürəydi, Məhəmməd Əlidir, rəsmi Hacıdır, Hacı. Hacı Ürəydi, yavər. Qəşək, çək, Məhəmməd, Krasov çək. Faik, Faik yedir, Faik, basını verdi, Selevi sağ. Şüft, bəli. Çıqqılatmışlar orada, tıngılat, cüngəcət, pıngəcət, tıqqı, tıqqı, tıqqı eləmişlər. Para istəyirlər Akişimdən. Akişim 5 metr 6 addım saydı, dedi bu dəqiqə. Tırpəm bir, tırpəm bir, səllə tırpəm bir. Səllə tırpəm bir. Hop, oy, nə varsa? Oy, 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 Ameno, Ladiri, ala. Cızbız elədilər. Topa çatdı, bravo, bravo, bravo. Mansur, qəşəy, Mansur gedir, Mansur gedir. Qapçiz yenidə. Bravo, Nahid, bravo. Möhtəşəm oydu qapçiz, bravo qapçiz, möhtəşəm Zəcdaha. Turnuvanın ən yaxşı qapçı, adına layiq görülə bilər bu qapçı. Bildiyiniz kimi, 3 nəfər var turnuvada ki, 3 nəfər var ki, turnirin ən yaxşı qapçı adına layiq görülə bilər və biri də onun Məmmədov Nahiddir, Nardaran komandasının 1 nömrəli kalecisi. 1 nömrəli kalecisi. 1 nömrəli kalecisi. Arxıya. Nahid. Uzun bir pas. Qapçı yerində Səyyəddin. Yalçın. Allah, yox, girmədi. Yalçın, Yalçın, məşhur Yalçın. Profesyonel diskoçist. Düz Yalçın başqa bir ləqəbi də var, da onu burada demirəm. Oy, oy, oy. Otdan başlayacaq Ahmet. Ahmet, bəli, bu da Ahmet. Məşhur Ahmet. Yalçın. Hoppla, yox, alamadı. Selim sağ. Seyirli Vüsal, Faik, sağla Mansur, Faik,
Keşmədi, qozan Akşin, Akşin. Akşin arxıya, çiçək kimi. Mansur alınmadı, pas getmədi. Və Elvin Gülyev. Al. Nardıra kapatası, başınıza oldu. Ahmet, bəli bu oldu Ahmet. Tanımışım Ahmet. Mahiyyət. 0-0 deysam. Hələ ki gol yoxdur. Hələ ki gol yoxdur. Quruluqdur, hələ ki quruluqdur. Oy, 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 Jabotinski, Jabotinski səvi. Allah, qapçıya bax. Qapçıya bax. Qapçı rəyirə, ay rəyirə bu uşaq. Bu uşaq səhərdən axşama kimi ay rəyir. Anda ay rəyir. Başqa heçdim, qapçı da ay rəyirə qidal alır. Belə durmaq olar, belə reaksiyolar, belə reaksiyolar. Qəşək, xaroş. Akşin gelecek. İşlefti böyle. Kimde işlefti? Kim vuracak buradan? Kim vuracak? Yop, yok. Akşin. Quluzadə, Quluzadə özü gedir. Quluzadə topu saxladı. Mansur. Mansur. Top itirilə bilər. Yox, qəşəy Faiq. Çox profesional statistik oyadı. Zaşdik. Gənclərdən ibarət demək olar ki, Afrika komandası gənc perspektivli qapçı Zaşdik oyunçulardan ibarətdir. Faiq biri də nümunəsi də Faiq. Anar Əhmədov da var, o bugünləri yoxdur oyunda. Akşin. Xaroş, arxıya. Acəli. Uqlavoy. Uqlavoy qazandılar. Mikayelov Acəli. Nasır. Qapsı yerində. Ahit. Tez adlı. Güp buldur qıbı. Əci gidi. Əci. O xaroş Əci. Faiq. Vəl. Xaroş, keçirdə bilmədilər, yaxşı oynadı, Akşin qozadı, pas keçmədi, Elvin, yax, Acəli və out, out. Əhməd, barba gedir, Əmrah, Əhməd, arxıya, Mahid, gül. Keşmədi. Seyli Vüsal. Vüsal gedir. Sürət yığı Vüsal içərə. Ay, ay, ay. Az qala. Bu keçid az qala qolla bitəcəkdi. Yaxşı qutardı Nardıran. Əci. El Capitano Əci. Sıxırlar. Vəli pressing var. Güclü skoy pressing var. Hiss olur da ki. Nahid. Və Nardıran komandasına meydançı Akşin daxil oldu. Profesor Stinski oyuncuyuz Akşin. Hadi yok. Sıkıllar. Uzaklaştırdı. Hüseyin Lüsal. Mansur arkaya. Acele. Uzun bir pas Akşin. Top meydansıda kaldı. Kaldı. Barbagi top uğrunda. Akşin. Köşe. Elat köştü. Bravo. Akşin, uzadı, sağa. Baxır, axtarır, baxır, Vüsal. Mikayelov. Quluzadə. Top elə ki, Quluzadə qalır. Gəzdir öz üçün, Faiq, Quluzadə. Və top dirilir, Ramazanov, arxaya ayadı. Akşin, qara oğlan, hop, sağa, Ahmet. Ahmet, arkaya zna, Elvin Gülyev, yaxı. Alınmır, Hüseyinli Vüsal. Sürəti yığır, qəşətə yığır sürəti. Soldan, Acəli, oy, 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 profesor, Allah. Alınmadı, pastakı çatmadı. Hədzi olur, qəşə oynamışdı, Akşin sollar, Ramazanov Əmrah. Qapçı yerində, pişik kimi, səyəndir. Cəvar oğlan, 13 yaşı var, cəmicimi 13 yaşı var qapçı. Yox, alınmadı.
El, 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 stuff, race, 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 race. Açı. Nahit. 0-0'dı. 0-0'dı Ləkisar. Akşin. Solcuna müdafiəçi kimi yaxın ki meydançaya daxil olub. Elvin, Akşin. Əgi topu gəzdirirlər. Tudum, tudum. Xaroş, Ramazanov. Oba, ala. Babudur. Babudur kombinasiyonu. Babudur kombinasiyonu. Mansur uzaqlaşdırdılar. Quluzada 2 Akşin üzbəyüz gəldi. Qəşək. Keçə bilmədi. Xaroş, Faiq, bravo. Və Faiqi yıxdılar. Və Faiqi yıxdılar. Kim vuracaq buradan? Tak, komandaların yerlərinə gəldikdə isə Koruş, Koruş, Norbolizer bir idi. Nardaran komandası öz qrupunda, yəni B qrupunda ikinci olmuşdu. Afel komandası isə A qrupunda 7-ci. A qrupunda 7-ci olmuşdu. Yerində. Qapçı yerində. Səyəddin. Mansur. Mikailov Acəli. Koruş. Yo, dəqiq olmadı Ahmet. Solundan. Akşin. Akşin özü gedəcək. Solundan gedir. Solundan gedir. Fazla verdi. Yo. Qapçı. Yenə də qapçı Səyəddin. Yenə də qapçı Səyəddin. Elvin. İmkan vermədilər. Ahmet. Yo. İqlavoy. Üçüncüdən zərbə. Ahmet zərbəsi sonra. Ahmet. Valiz Ahmet. Yax. Burada Yudvariz ki biraz. Elə bir ki tut tut. Yudrazı belə baş verdi burada. Anlaş babazlıq. Anlaş babazlıq oldu. Babazlıq açtı. Anlaş. Hop. Oy oy oy. Astanovkaya bakı. Gölə. Qapçı. Qapçı yerində. Qapçıya bak. Qapçı çək gibi. Qapçı səyədi çək gibi. Хорош. Ой-ой-ой-ой-ой-ой. Какой момент, какой момент. Аз гала, еса башлажиды. Фаик. Сафаров туралы мейданчыя бырақтылар. Гэнцэцик. Ойынчылары үстіні верер уже. Афель командасы. Гэнцэцик перспективлі ойынчыстары. Əmrah. Yaxşı fikirləşmişdi açığı. Akşin tez qoyub başlasın ama neyse orada biraz. Hoppa! İzəli. Əgəb siz Nahid. Uzun bir pas və Faiq yaxşısan. Faiq çox yaxşı zaşnikdir. Tüzü gözləyə bilsin. 14 yaşı var cəbizim üç oyuncunun. Nahid. Kül. Qəşək. Çəkimi sal. Mikael Vazeli, oba! Müsalinyo, gələ! Qapçıya bax, qapçıya bax. Qapçı, qapçı, bəslənir, dələ bəslənir. Gündə bir də ay ürək aşırdır, gündə bir də ay ürək aşırdır. Gündə bir ay ürək aşırdır. Yav, Quluzadə Akşin. Mikael Vazeli, acıya bax, hop, hop, hop. Arxıya qapçı, Səyəddin. Sağdan Faiq, Faiq edəcək. Sürət yedir Faiq, pas mərkəzə verdi. Alınmadı. Çakşın üzbəyiz gəldi burada. Sağ, oy, oy, oy. Profesionalistik hərəkət. Çox profesionalistik hərəkət idi bu. Çox profesionalistik hərəkət idi, həqiqətən. Füsal Hüseynli. Hüseynli Füsal. Çox profesionalistik hərəkət. Bilmirəm, bu sürətdə o kameraya düşdü, yoxsa yox. Akşin. Qəşək, qəşək. Hop, hop, yox. Hədi, yox, al, yox, həçsəri. Yox, alınmadı. Ahit. Əhməd. Mərkəzə, qəşək. Yox. Çöt, çöt, biraz yavaş. Çöt, çöt, yavaş. Ramazanov Əmrah. Ramazanov Əmrah, komandanın. Vuran ayağı. Faiq.
Sağdan getdi, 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 Tural getdi, Tural getdi, Tural getdi, Tural gedir arasa. Meydança yoxdardı. Out. Ay kimdir out? Oy oy oy! Qapçıya bax. Qapçıya bax, qapçıya bax. Hokka veriyorsun qapçıyız. Qapçı da var, qapçı da var. Qapçı da var. Ay ruhu var ya burada, ay ruhu girdi burada. Ay ruhu, bəbir ruhu, bəbir. Bəbir kimi deyir, bəbir kimi. Gir bu ne türkü məsələ. Qalçın, bas keçmədi, qozadak şey. Hoppa! Selim sağ, oy oy, ameno, ameno, ameno. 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 Hikayada vəcəli. Arxıya. Qabağa güpulda attı. Qəşək. Və qapçı yerdə Nahid. Qabağa. Oy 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 soriya. Bomboş idi Ramazanov. Ramazanov bomboş idi. Az qala, az qala. Sola Mikhailov. Axır axtarır. Sağdan Faiq. Oy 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 qəşək Faiq. Amma ötürməsi dəqiqdir. Birinci sən bitməyə təxminən 5 dəqiqə vaxt var. Ha? 5 ya 7 dəqiqə. 7 dəqiqə vaxt var hələ. 7 dəqiqə vaxt var. Hakim deyir 7 dəqiqə vaxt var. Həci, Həci topada Həci baxır, Həci gözləyir, Həci axtarır. Akşin tapdılar, Akşin, Həci. Həci. Gələ. Oy, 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 az qala, az qala, səni, hesab açılacaqda. Qapçı qıl payı, qıl payı, qapçı. Akşin, hop, hop, hop. Topa dərəki, hop, hop, hop. Qəşək, gəl. Əhməd. Al. Qaç, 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 qaç. Kaç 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 kaç. Sağ ol. Sağ ol. Çok keşke rahat gelirim. Hoppa. Xaroş ve İngil Valinski bile. Niye darzu meni baş gördü? Ve Ahmet. Ahmet. Arxıya. Hacı. Hacı doba da gidecek. Hacı bakır. Hacı aktarır. Hacı. Hop. Yoktu burada hiç. Hiç kim yok. Hacı Ali. Hacı. Oy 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 oy. Az qala burada gedəcəydi dəzi. Çobutinski, Çobutinski səhv idi. Çobutinski səhv idi mən deyirdim. Belə səhvlərə yol vermək olmaz bilirsiniz ki. Playoff oyunlarda hər bir gol, hər bir gol, hər bir gol, hər bir gol, hər bir gol komandanı ya playoff'a para bilər, ya da playoff'dan saxlaya bilər, ya da növbəti mərhələdə saxlaya bilər. Faiq. Çox söhk qalınlaşdı. Ne bu? Ne bu? Turallılı. İmkan vermədi. Qapçıya bak. Sayədir. Gələ. Oy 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 oy. Hazır. Ne var sana? Okka veriyoruz abi. Girəcəkdi. Ay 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 qismət. Qismət, qıl payı, yer qıl payı, ştang. Qıl payı, tülər demişəm, qıl payı abi. Yaxşı oynadı. Barbeyə girdi Əhməd. Əhməd arxıya, qapçısınə. Nahid. Hədi. El kapitano. El kapitano. Əhməd başlayır da özü. Başladı da Akşin. Akşin sola. El Capitano. El Capitano. Sağ cinaha. Köşey Ahmet. Bravo. Xaroş. Faiq. Sola. Hedi. Köşey. Yine Vüsal. Sinli. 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 Bas dəqiq olmadı. Hoppa. Xaroş. Faiq gelir. Ay ay ay. Yok. Yok. Yine de yok. Yox.
Ne baş verdi? Ne baş verdi burada? Oyuncu yerleri. Akşin Kuluzade. Akşin yerdədir. Akşinin vaxtı ikən travması olub. Bildiyimə görə Qaynas topdan B-Liqa 2022 sezonunda almışdı onu. Səhv etmirəmsə. Nə oldu? Vaxta stop bura baxılır. Vaxta stop. Vaxta davam. Akşin bura baxdı. Qərar nədir? Penalti. Penalti. Akşin penalti dəyənədi. Penalti. Penalti. Ne baş verdi burada? Ne oldu, ne baş verdi burada? Zahar trener, antrenör. Kim vuracak? Kim vuracak kapıya? Penalti. Akşin Kuluzade Nahid'e karşı. Mehmetov Nahid Akşin'e karşı. Kapçı çıkarttı. Bravo kapçı. Bravo. Bravo kapçı. Tema sana zahmet. Tema. Tema de. Bu ev out başlayırdı. Körməsək deyəcəlik oldu. Bəli, qapçı bravo. Bravo Nahid, həqiqətən bravo. Alqışlar, alqışlar, ancaq alqışlar. Bu qapçı möhtəşəmdir. Bu sezon, bu turnuvanın ən güclü qapçı. Qəşək. Xaraş. Sola. Akşin, sola. Təb edək. Ay ay ay! Bu da gol Akşin. Akşin golu vurdu. Komandan yeni transfer oldu. Yeni transfer. Nardıran komandı yeni transferi. İlk debüt oyunda da golla. Golla yadda kaldı. Golla yadda kaldı transferi. Komandan yeni transferi. Ve birinci hisse. Birinci hisse bitti. Yaxınlaşaq komandalara. Yaxınlaşaq komandalara. Komandalar fikirlər işlədir, düşünür. Çox maraqlı oyun şahidi həqiqətən də. Bəli, bu da Əhməd, bu profesionalistiki zaşitdir. Bəli, o qapçıya bax, buna bax, buna bax. Buna hər tərəfli bax, buna hər tərəfli bax. Buna bax, buna bax. Buna var ya, belə var. Bu şir böyrəyi yer, ay ürəyi yer, nə yer bu, nə qarır ya. Belə reaksiyalar ya, belə reaksiyalar. Möhtəşəm oyun gedir, möhtəşəm oyun gedir. Malik, dəhşətsən, dəhşətsən, möhtəşəmsən, gəl sən də. Dağılsın da. Dağılır, ne dağılır, bir halde sən dağılırsan, dağılırsan, yaşırsan. Dəhşət oyuncu, dəhşət oyuncu. Zarın beyni çönüm, zarın beyni çönüm ya, beyni çönüm zarın, zarın beyni çönüm. Şimdi böyle, şimdi böyle. Möhtəşəm oyun gedir, maraqlı oyun gedir və bu ne deyə biləsə oyuna bağlı? Yaxşıdır, niyə vurmalısın penaltini? Alınmadı oyun. Olan şeydir, həyatdır. Qismətdir, qismət. Qismət. Düzələcək, hər şey düzələcək, yaxşı olacaq. Çək kimi, çək kimi, çək kimi. Çək kimi, çək kimi, çək kimi, çək kimi. Hər şey yaxşı olacaq. Ancaq və ancaq qələbə. Ancaq. Ancaq və ancaq qələbə. Ancaq və ancaq qələbə. Bu kimi tanımadım. Ancaq və ancaq qələbə.
Soyuk değil mi abi? Like ver. Al bunu. Paylaşın kısa pastadan sonra yine de birikleyin. Grup oyunu abi. Yakşı oldu kaş. Her şey yakşı oldu. Ben hürmetli izleyiciler, kanalımızda böyle çekindisiye başlıyoruz. Kamalar hazır. Hesap 1-0'dı. Hesap 1-0'dı. Nardıran kamalızı xeyrinədir. Birinci isə də möhtəşəm çıxışla yadda qalan Qapçıyızı Məmmədov Nahirin. Mən deyərdim ki hesabına Qalazdakı hesab tam odadır. Nə qədər top çıxartdı, penalti çıxartdı, top çıxartdı. Hər şey çıxartdı qapıdan, hər şey qapıya nə getdi çıxartdı. Qapıya nə getdisə çıxartdı. Qapıya nə getdi çıxartdı. Çox möhtəşəm, çox möhtəşəm skoy verdi qətən. Çox möhtəşəm skoy. Buyurun Şamil, ne diyelim Şamil? Ciddi bir şeydi Şamil. Evet. Oldu yes. Akşehir arkaya. Nahit. Çok sıyık kalitski kapçıyız. Kavağı küpüldü. Hoş. Al. Al takşin başlıydı kızım. Arkaya hadi. Savcı daha. Kapçıyızla Nahit. Öğretti. Dağıttı. Ne bir yavaştı. Ne bir ne oldu? Toz kalmadı. Yerden toz kalmadı. Abzu kapıyor. Hacali. 1-0 hesap. 1-0. Pressing var. Pressing var. Pressing var. Eş olabilir. İyi gitti. Kontradaka. Batçı beyledi. Batçı beyledi. Mükemmel Hacali. Top trildi. Yaltı. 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 Kaşı. Akşin. Arkaya. Hacı. Kapçı işte, Nahit. Hop, oy oy oy. Hokka veriyorsun kapçı. Çok hokka. Oy, ne var ya bunlar? Hop, hop, oy oy oy. Top meydansı gelir, Hacı. Patçı beni de Hacı'ya bak Hacı. Oy oy oy. Hacı sağ ol Hacı. Oy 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 Hacı. Top oynamışlar. Kontrada, kontrada. Saka pas. Hop, gol. Afta gol. Afta gol. Afta gol. Afta gol Əhməddən. Əhməddən afta gol desin oldu. Deyəsən afta gol və vaxta stop. Vaya baxılır vaxta stop. Vaxta davam. Hakim var vaxtı. Qərar nədir? Nə baş verdi? Gol qeydə alındı bəli. Gol nə oldu? Başa düşmədim. Hə, gol qeydə alındı. Ha, gol değil, gol değil, ştraftı. Gol değil, ştraftı. Ştraftı, bəli, ştraftı. Kimdi, ştraftı, bana bakıldı. Akşin. Sağa. Köşe, kapçıs yerində. Səhəddin. Bərabərlik golü vura bilərdilər, dadıq vurdular, ama saymadı hakim. Ondan qabaq fol var idi. Hop hop hop. Bayba gedir, bayba gedir. Hacı başlayır, hacı başladı. Akin, arxaya, Nahit. Kül. Al, kazandı. Nadran komandası. Eştiraf. Ştift. Mesafe istiyor. Kimden ötüzdür? Destek kalsaydı da gaga. Destek kalsaydı gaga. Fahiş ile ve premsere. Staydı dolar. Akşin. Gel. Bir kapya. Hadi. Kafa. Oy oy oy. Güleceğiz az gala. Hadi kaçlar. Okka veriyoruz hadi. Kızıl kafa Hacı, kızıl kafa. Sayeddin. Genç Hacı, perspektifli kapçıyız. Koltuğu Akşin. Akşin, Akşin, topada Akşin. Akşin merkez arkaya, Faik. Mansur. Mansur, uzun bir pas. Hop, yok. Alınmadı, alınmadı. Uzun bir atış. Ve yerinde. Akşin sola.
Hüseyin Elisal top itirildi. Mansur top sattı Mansur. Teknik hareketler Mansur arkaya Faik. Köşek. Hoppala. Bu sağ. Oy. Yok. Çok yakışı oynuyor. Çok çok oynuyoruz biz oyuncuyuz. Akşin sıkılır. Akşin arkaya. Ahmet. Evin topa çattı. Yok. Tabi böyle. Faik başlayacak oldum. Mansur yakış kabağı cüpullattı. Köşey. Sağ. Sağ. Başlayacak oldu. Para yok. Burada işim yok idi. Faik. Faik öyle çok kabağı bıraktı. Yakışı oynadı. Faik. Topu direkli Yalçın, Yalçın havası verdi. Akşin Yalçın. Başlık var gol. Bu da gol Yalçın'dan. Bravo Yalçın. Nakaniç'te. Pesim kırıldı. Nakaniç'te Yalçın Balis. 2-0. 2-0 oldu hesap. Nardıran komandası xeyrinə. Küreğin dafilin cevabı necə olacaq? Aferin cevabı necə olacaq? Nə tər olacaq? Necə olacaq? Yaxşı başlamış Aferin. Qol da vura bilərdi. Düzdür, biraz bir dənə realize olmayan penalti. Biraz ola bilsin. Qırılma nöqtəsi oldu. Ola bilsin. Hər iş ola bilər. Baxarıq görərik. Hər iş ola bilər. Comeback diləyə bilər komanda Aferin. Belə baxanda vaxt elə çox var. Paşdı. Bir time qabaqdadır. Hop! Qapçı yeridə. Qapçı yeridə. Dəbir kişi şildi, pələk deyil o ağaya. Xaroş, krasavçı. Oy, profesor, əlar. Akşin, Əla keçmişdi, əla. Əmədə bax. Harada açdı, orada başladı. Harada açdı, orada başladı. Turaz Afarov, Turaz Zamino, Amino, Lamino. Amino. Yaman bu oyunları. Cızbızları görür. Biz oyunda yaman cızbızları. Aminolar. Follar da 5-5. Mahit qabağa cüpüldətdi. Çox risk etmir qapçı ümumiyyətcə. Bu qapçı ümumiyyətcə risk etmir. Masur cüpüldətdi qabağa. Akşin qəbul elədi. Yax. Eş. Çətindir. Akşin tək çətindir. Yox. Safarov Tural top direli. Faik arxıya. Masur Köşe kafa, iyi kafa edici, iyi kafa. Akşin. Hop, oy. Amino. Mansur gelir, süre yıkıl. Sağa, iyi, hop. Alınmadı, köşe, çekimi. Top Mansur'a çattı. Mansur. Ya Akşin. Oy. Profesör. Sola. Hedi. Ara pas geçmedi. Köşey. Bir kasaniye. Faik gidecek. Merkeze gidiyor. Söylecek pası verdi. Akşin uzadı. Yok. Kapçı da çıkardır. Hop. Akşin. Hop. Yok. Alınmadı. Köşey. Hedi. Yüreğdi. Bravo Hedi. Yüreğdi. Oy Hacı. Okka veriyoruz Hacı. Faik. Safarov. Merkeze Faik. Solna. Mansur. El Trenero. Safarov. Topladı sağcı. Ahtadı özü çekeceği. Bakacak. Hop. Oy. Köşeyi çek gibi. Ve değdi. Kapıdan. Uzun bir atış.
Qapısı yerdə. Qapısı səhədi yerdə. Faik. Faik, Faik, Faik baxdı. Faik. Xaroş. Vüsal. Və bu səfər Vüsal. Vüsal bu açılmayan qapıya hasar tapdı. Açılmayan qapıya hasar tapdı. Nəhayət ki. Və bu da 2-1 oldu hesab. 2-1 Hüseynli Vüsal. Hüseynli Vüsal 2-1. Çok el dramatiko, el dramatiko, el estetiko oyun gidiyoruz. Çok maraqlı oyun gidiyoruz. Her iki komanda da, her iki komanda da qələbəyə layiqdir bəncə. Akşen, sağdan, Elvin. Elvin, Hacı, top atılacak, Hacı qapıya. Hacı qapıya, Badiz. Badiz, Hacı, Hacı qaroş, Hacı qaroş. Hüseyinli Vüsal arxaya yadı, Həsəyədi, pressing var və uzaqlaşdırdılar, top beləsində qalmadı, yox. Out, Ahmet. Qapçı ilə, Nahid. Buradan qapıya vura bilər Nahid. Yox, dəqiq ol. Out, Faik başlayır. Qəşək zaşdı, oyunu qəşək. Elvin, Akşin. Hoppa! Ay ay ay! Az qala, az qala. Üçüncü gol gəlirdi az qala. Üçüncü gol nisi gəlirdi. Uzun bir atış. Yenə kafa. Qızıl kafa edici. Qızıl kafa edici. Yalçının zərbəsi dəqiq deyil. Solaxayla, solla qəşək vurdu ama dəqiq olmadı. Akşin qolcu adam. Xarroş sağa. Hoppla! Yox, yox. Qafçis Uqlavoy Akşen keçirdə bilmədi Qarxıya Uzun bir pas Və sakitçilik Sakitçilik Xaroş, xaroş. Akşen. Mərkəzə. Əzi. Qapçı ilə pressing var. Yüngül var, dozu pressing var. Afel tərəfindən. Nahid. Oy, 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 oy. Hüseyin Vüsal. Hop, hop. Getdi. Çox getdi Vüsal. Və qulavoy. Və üçüncüdən zərbə. İçəri Akşen Top bitirildi Yalçın gedir Dəmədən çıxacaqlar Başqa bu gol Aa, Bu da gol Elvin Bu da gol Elvindən gəldi Quliyev Elvin Qolu vurdu Quliyev Elvin Yalçın pası verdi Get boş qapıya vur Get boş Ha? Ha Elvin Maldis Maldis Elvin Maldis 3-1 3-1 Qəşə, Tural Çox Çox sürətli skoyç istər var ya Felin Oy, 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 oy Qapçıya bax, qapçım Madis, hal olsun Çox dəhşət izmoz Çox dəhşət izmoz Sağ İçəri, heç kim yoxdur burada Akşin Keçirtdi, hop, yox Tural, Safarov qapıya üstünü Nahid yeridə Qəşək, Vüsal, Vüsal, Vüsal çıxırlar Vüsal Vüsal, sola Akşin Alınmalı Yöngülü var, niyə darazı mənə baş verdi burada Qapısı, qapısı birinci olacaq Sayəddin, sola Akşin, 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 akşin. Yep, oy, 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 oy. Az qala dördüncü top gəlirdi. Az qala dördüncü top gəlirdi.
Kapsıya bak, kapsıya bak. Oh, öldü ya o. Glavo 2, glavo out. Action başladı. Hatta bak, reaction bak hatta. Gelə şlaqban qoya, qora. Gelə bir dənə şlaqban qoya. Faik. Quzu, bir pas, hop. Pasör. Qoap yop. Su, doğru böyle, özür bilir. Yenə də qapçıyız. Out. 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 Şimdi out. Pasör, trener Kafkaz. Uzun bir pas, iyi burada şimdi. Mahit. Kelvin. Sağdan, Akşin. Yok, geçmeli. Top Akşin'a gelir Akşin. Ve Gafçis de biraz yok, çok riskli pasıydı. Ve top trelli. Mansur. Sağdan, Faik. Bir de Mansur. Sağ. Sağ, sağ topadı, sağ, sağ aktarır, sağ gedir. Keşmedi pas, keşe Faik. Solcuna, Masur. Aferin ne bedeci bu? Masur, Gabiye. Glavoy desen, kazandılar. Keşe, hop, dural, hop, hop. Köşe, Akşin. Solcuna atan özü gidecek, Akşin ilerleyir. Atalım. Akşin. Skullar, skullar, skullar. Mahit, risk elemedi. Elvin, Gliyev. Solcuna, Akşin. Yep. Al. Haroş, haroş, haroş. Sietka. Akşin, haroş, dural, Safarov, Safarov, Safarov ve deyik değil. Keşmedi. Hop. Ya, Seyyeddin birinci olacak. Seyyeddin, Nüsküle ver, Zeyd Avazı. Ha, okka veriyor Zeyd Avazı. Malis, malis Seyyeddin, malis. Herkese Ramazanov sağlar. Hop. İyi. Ay ay ay. Kapçıya bak. Bravo kapçıyız. Bravo. Kendinizi perspektif kapçıyız. Ramazanov Emrah. Emrah. Emrah topadı. Hadi. Yok. Çok süratliydi. Götür be. Faik. Auto başlayacak. Merkeze bir pas. Ahmet bravo. Ahmet. Harada işte orada başladı. Ahmet haradadır. Ahmet haradadır? Ahmet buradadır. Ahmet buradadır. Bak suya bak. Suya kanıdır. Suya kanı kapçı. Suya kanı. Bakır. Kime beni be? Alı. Ye. Ye. Ve. Ve. Haroş. Krasov çek. Arkaya gele. Ve. Ve. Afta gol. Aftafa gol. Aftafa gol. Faik'den aftafa gol. Aftafa gol Faik'den. Bravo Faik. What is? Aftafa gol. Hesap. 4-1. 4-1. Savaştırdı. Topu neyse bir 3 top geridedir. Afel komandası 3 top geriye düşüp ve göre indi. Başmeşti Məmmədzadə. Məmmədzadə Muradın tövsiyeleri necə olacaq ki bu oyunun gedişatı dəyişsin. Daha çok
Ve eşraflar sayısız. Hop! Yok. Seyyedin. Pasör. Out. Pres çıxı tətbiq edir mən deyirəm Nardaran komandası hal-hazırda. Əhməd yenə yerindədir. Bravo Əhməd. Hacəli topu itirdi. Aramazalov. Yox, Faiq keçməyə çətin nə olacaq? Faiq çox qəşəng daşıdı. Out. Sağ. Pasör. Qəşəng uzadı Akşin. Akşin sola. Keçmədi. Bu səfər də keçmədi Pasör. Uzadı. Hop. Axır axtar arxaya. Treyer. Sağa. Faiq. Faiq etdi. Vazib. Zərbə idi bu. Hətta zərbə idi. Bu hətta zərbə idi. Mən deyərdim. Mirxadi. Bəli, Mirxadi. Meydançıya daxil oldu Mirxadi. Rafsazdı çıxı açdıq. Sağızı da açdıq. Al. Mirxadi. Sağızı da açdıq. Meydançıya daxil oldu Mirxadi. Sola. Burada işim yoxdur. Mirxadidan başqa işim yox. Qiyas yoxdur. Nəsə qiyas. Rafsada o hücum hiç kıyas yok. Yopa, iyi Allah. Bir de Ramazanov. Ramazanov Emrah. 5-1. Ramazanov Emrah 5-1. 5-1 ve boş boşuna Nardaran komandası öz grupunun ikincisi olmayıb. Yani bu indiki hesab da onu əks etdiriyoruz. Xaroş. Arxıya. Ooo! Daha bir gol, daha kobud bir səhv və Akşin. Bu səfər Akşin ikinci golunu vurdu bu oyunda. Bravo Akşin. Yaxşı paslaşdılar Həmrahla və Bajalistə. Və Bajalistə. Buyurun. Bu da S6-1. S6-1 deyil. 6-1. Malik meydan çəkildi. Bəli, bu həmən o dahi oyuncuyuz Malik. Dahi oyuncuyuz Malik. Meydan çəkildi. Daxil oldu. Akşin. Akşin getdi. Vabcırdı. Sola. Hacəli. Hacı. Hoppla. Misal. Geçə bilmədi. Top Akşina çatdı. Oy, profesor. Ramazanov. Alındıra bilmədi. Yox. Xaroş. Out göylərdi. Masur. Solcuna ha geçerciye kadar ama ünvansız. Ünvansız. 6-1'di be. 5 top fergiyle 5 top fergiyle Nardaran üstündü. Nardaran komandası. Nardaran kendi. Nardaran kendinin komandası üstündü. Malik, xaroş Malik. Bravo Malik. Hop. Son dəqiqə də oyunda kimdir? Son dəqiqə. Sağ. Qəşəng. Alın buraya, alın buraya, iki alın. Masur, hop, Masur'a bak. Hop, Masur, xaroş. Çekimi, qəşət, keçdilər.
Alınmadı Akşin. Akşin'e bak, Akşin'e bak. Profesyonel Stitsko içiz. Profesyonel Stitsko. İyi masor. Bazı geti, bazı geti, bazı geti. Kamcı yerinde. Bravo, bravo Nahit. Bravo. Zızı. Ameno, ameno. Ameno. Yep. Gol, gol değil o. Ameno, ameno, no, ameno. Yep, yep. Yok. So, oyunlar bitti, oyunlar bitti. Təbrik edirik. Təbrik edirik, təbrik edirik. Narlıların komandasının bu qələbəyle. Ha? Bir daha sınıcıya bak. Biz baktırıyoruz ha, oyun kutuna sonra baktırıyoruz. Bir daha baktır onu. Yaş, like verin, abone olun, paylaşın. Uğurlar bize.